Son günlərdə yenidən alovlanmağa başlayan söyüş kampaniyasının əslində arxasında duran şəxslər kimlərdir sualı yenə də aktual mövzudur. Nə vaxt xaricdəki fəallar söyüş kampaniyasından yan gəzir, dərhal hakimiyyət yönümlü jurnalistlərə komanda verilir ki, söyüş söyməyə başlayın. Bunun açıq nümunəsi olaraq Səs qəzetinin rəhbəri Bəhruz Quliyevin yayımlanan son iki video çıxışını göstərmək olar, hansı ki, bu video çıxışlarda xaricdə yaşayan tənqidçi müxalif mühacirlər ən ağır ifadələrlə təhqir edilir. Reaksiya TV-nin efirində jurnalist Zaur Qərboğlunun təqdimatında yayımlanan bizim reaksiya verilişində bu dəfə Azərbaycan ziyalıları Anara, Elçinə, Firəngiz Əlzadəyə, Fərhad Xəlilova, Fərhad Bədəlbəyliyə, Zeynəb Xanlarovaya, Ramiz Rövşənə, Nərman Həsənzadəyə, Arif Məlikova, Sabir Rüstəmxanlıya, Rafiq Əliyevə və Agil Abbasa müraciət edərək Azərbaycan siyasətindən söyüş ritorikasının düşmənçiliyinin yığışdırılması ilə bağlı üzə çıxaraq xalqı barışdırmaları xahiş edilib. Eyni zamanda Səs qəzetinin baş redaktoru Bəhruz Quliyevin də son günlər yaydığı videolara münasibət bildirilib. Bu gün də sizinlə əsas müzakirə mövzumuz Azərbaycan siyasətindəki söyüş olacaq. Bu söyüş hardan gəldi, necə gəldi, kim gətirdi bunu? Bu barədə çox geniş fikirlər səsləndirə bilərik, geniş müzakirə edə bilərik bu mövzunu. Amma mən bir gənc olaraq ilk dəfə Azərbaycan siyasətində söyüşü belə deyək, eşitdim Hafiz Hacıyevdən, Azərbaycan müxalifətinin partiya sədrlərini təhqir etdi, ailələrini müdaxilə etdi. Sonra xatırlayıram, Milli Məclisdə Əhəd Abiyevdən eşitdim mən bu söyüşü Azərbaycan siyasətində. Amma bugün isə bu söyüş çox geniş bir vüsət alıb. Bugün siyasət aləmində istər müxalifətdə, istər hakimiyyətdə, istərsə də bitərəflər arasındakı bu siyasi mübarizədə söyüş əsas ritorikalardan biri olub. Bugünlərim insanlarla siyasi mübarizədə söyüşlə davranırlar, söyüşlə rəftar edirlər. Bütün bunlara səbəb nədir? Biz bugün bunlardan danışacağıq. Dünənki verilişimizdə qeyd etmişdim. Səs Media Qrupunun, Səs qəzetinin baş redaktoru Bəhruz Quliyev Avropada yaşayan mühacirlərin adlarını çəkərək və onlara belə deyək, söyüş söymüyün, təhqir etməyin deyərək, amma özü də təhqir ifadə etdi. Var, ölər orada dəfn olunur, deyərəm əkişsən. Qeyrətsiz orada burada oturub, qrantlarla verilən pulları, hər söyüşə pul alırsınız. Ölün, ayvıza gəlsin. Adam qeyrətin satar, bacısın qeyrətini çəkən, anasının qeyrətini çəkən, arvadının qeyrətini çəkən kişi bu hərəkət eləyər, başqasının anasına, arvadına söz deyər. Siz bilin, bu söyüş iki tərəflidir. Bugün sən təhqir edirsən, söyüş-söyüşsən, sən bil ki, bu boyda qulaq asanlar, baxanlar, hamısı sizin arvadınızı da, anazı da, qapınızdan keçənləri də sizdən artıq 7 qatın söyə bilər. Qeyd edək ki, fevral ayının 3-də mühacirətdə olan siyasi fəal Orduxan Teymurxan video müraciətlə çıxış edərək bildirdi ki, mart ayında Novruz bayramı münasibəti ilə bütün siyasi məhbuslar azad olunarsa, xaricdə hakimiyyətə qarşı edilən etiraz aksiyalarına son qoyulacaq və əv sərəncamının imzalanacağı günə qədər heç bir hakimiyyət əleyhinə aksiya keçirilməyəcək. Əgər hakimiyyət siyasi məhbusları azad etməsə, daha sərt mübarizəyə başlanılacaq. Kişi kimi söz veririk, Azərbaycan mentaliteti ilə danışırıq. Kişi kimi söz veririk, Avropada yaşayan bütün azərbaycanlılara, bütün aktivistlərə bu plakatla, diktator şəkilləri ilə bağlı, İlhamla, Mehribanla, Heydərlə bağlı şəkilləri Novruz bayramına qədər yığışdırırıq. Əgər İlham Əliyev sərəncam versə, bu siyasi məhbusları Novruz bayramına qədər azad etsə, biz bir daha bu plakatları çıxartmayacağıq. Bu bəyanatın ardından nə baş verdi? Bakının idarə olunan bir qrup media təmsilçisi və fəallar dərhal söyüş kampaniyasına start verməyə başladılar. Demək ki, ölkədə stabilliyin olması bəzi hakimiyyət nümayəndələrinin işinə heç yaramır. Odur ki, Bəhruz Quliyevin ard-arda yaydığı video müraciətlər xaricdəki şəxsləri bir növ qıcıqlandırmaq məqsədi daşıyırdı. Bunun nəticəsi olaraq, xaricdə yaşayan mühacirlər Bəhruz Quliyevin timsalında Azərbaycan hakimiyyətinə sərt mesaj göndərdilər. Antes şəhərində yaşayırıq. İkimiz də bir yerdə yaşayırıq. Bəli, ikimiz də eyni şəhərdə yaşayırıq. Və sən dəfələrlə bu şəhərdə olmuşsun. Yəni, növbəti dəfə gələndə, bax, yenə deyirəm. Sən videoda deyirsən ki, mən evimdəkini belə satıb, gəlib yol xərci eləyib, gəlib sizi tapacaq. Sən evindəkini satma.
onu saxla mənə. Biz sənə biletin pulunu Mən sənə biletin pulunu verəcəm. Zaten onun qiyməti elə bir bilet pulu olar. Sən onu satma. Gətir onu mənə, mən sənin bileti alım. Mən burada səni elə bir vəziyyətə salım ki, sənin ümumiyyətcə evin yox, dədön, anon, bütün nəslün kökün yadından çıxsın. Amma sənin bəxtin bir şey də gətirəcək ki, burada heyvansevərlər çoxdur. Bu Fransada heyvansevərlər çoxdur. Hətta bunlar sənin kimi böcəklər də sevilir. Təkcə xaricəki şəxslərin deyil, Azərbaycanda olan müxtəlif fikirli insanların da mənəviyyatı ilə oynayan, tapşırıqla çəkilmiş həmin baş redaktorun görüntülərinə Azərbaycan cəmiyyəti də birmənalı reaksiya verməyib. Belə ki, Bəhruz Quliyevin yayılan video çıxışının altına yazılan şərhlər bunu daha dolğun ifadə edir. Həmin şərhlərin bir neçəsini təqdim edirik. Öl, burada öl. Siz bilin, bu söhüş iki tərəflidir. Bu gün sən təhqir edirsən, söhür-söhürsən, sən bil ki, bu boyda qulaq asanlar, baxanlar hamısı sizin arvadınızı da, anazı da, qapınızdan keçənləri də sizdən artıq 7 qatın söyə bilər və söyəcək də. Mən sizə deyirəm, bu söhürləri yığışdırın, argumentiniz var, gəlin argumentinə kişi kimi girək polemika, girək diskusiya. Buyurun, siz argumentlərinizi deyin, biz də deyək, mən deyəcəyəm, mən çıxacaqım sizin qabağınıza. Amma be qeyrətlər, şərəfsizlər. Adam şərəfini, siz o qədər danışsınız ki, şərəfdən adam sizin səviyyəzlə düşməyə adam utanır. Barmağından sayılacaq qədərsiniz. Alçaqlar, bütün xalqın adından danışırsınız siz. Siz kimsiniz xalqın adından danışırsınız? Xalq sizi harada görsə, sizin başınıza itin oynatacaq. Hələ mən demirəm, sizi tutub neyinəyəcəklər. Sonda isə əziz izləyicilərimiz, hər şeyi sizin öhdənizə buraxıb, altını çizərək qeyd edirik ki, bir mərkəzdən idarə edilən və məqsədli şəkildə insanların hissləri ilə oynayan bu tip şəxslərin tələsinə düşməkdən özünüzü qoruyun.